Deməli uşaqlar, yadda saxlayın. 1 vur 1 bərabərdir 24. Müəllim, bir eləyir axı. Vaxta qədər bir eləyirdi. Bundan sonra 24 edəcək. Həmişə elə olacaq. Kampaniya bitənə qədər. Mayın 5-dən iyunun 5-nə dək bir kartla 1 vur 1 qədər asan. Yalnız bir kart sahibləri. İrşaddan hər bir məhsulu 24 aylıq faizsiz taksitlə əldə edə biləcəklər. Deməli, 1 vur 1 bərabərdir 24.